Salam, xoş gördük sizləri, dəyərli və əziz Region TV-nin izləyiciləri. Gördüyünüz kimi hər şey vətən üçün. Bu düşüncə, bu ideologiya həqiqətən də hər bir Azərbaycanlının düşüncəsində var olub. Artıq illərdəndir ki, Azərbaycan tarixində bu söz işlənilir. Bəli, biz də hər şey vətən üçün, hər şey xalq üçün, hər şey millətimiz üçün deyib bu günləri Goranboy rayonunun yuxarı Ağzəkənd kəndində yerləşən Kəlbəcər rayonu 91 saylı tam orta məktəbinə üz tutmuşuq. Təbii ki, bildiniz artıq müsahibimiz həmin söz gedən məktəbin direktoru olacaq. Ətrafdakı bu mənzərəni zəhmət olmasa operatorumuz qeyd çəksin. Siz təsəvvürünüzə gətirin ki, həqiqətən də dağ yerində belə götürəndə təhsil almaq və həmçinin təhsil verməyin həm çox gözəl nüansları var, həm də bir sıra təbii ki, çətinlikləri var. O cümlədən də bu rayonda söz gedən bu kənddə təhsil işçiləri təbii ki, çox qayğıkeş yanaşır bütün şagirdlərə ki, həmin şagirdlər və gördüyünüz uzaqlardan da hətta belə bu məktəbə üz tutan şagirdlər var və söz gedən məktəbdə, Kəlbəcər məktəbində təhsil alan hər bir şagird rəhbərlik tərəfindən, müəllim tərəfindən xüsusi bir qayğı ilə qəbul olunurlar, qayğı ilə təhsil keçirlər. O cümlədən də burada həqiqətən də yolu da biz çəkdik. Goranboy rayonundan yəni gəldiyimiz bir müddətdə təbii ki, yolun çəkilişini də elədik və görürsünüz orada vətəndaşlar da gedir. Təbii ki, təhsil alan şagirddir. Görürsünüz bax onların çətinliklərini. Mən aidiyyatı qurumlardan çox-çox xahiş eləyərdim ki, burada da bildiyimiz kimi qeyd olundu ki, artıq bir neçə belə deyək də gips, mədən, gips sexləri var. Adiyyatı qurumlardan bu söz gedən yolun təmiri üçün müraciət ünvanlayıram ki, ən azından vətəndaşların da həmçinin gediş-gəlişi rahat olsun, o cümlədən şagirdlərimizin də gediş-gəlişi rahatlı olsun. Təbii ki, bir müddətdən sonra Kəlbəcər rayonunun 91 saylı tam orta məktəbi öz dədə-baba yurtlarında öz təhsil fəaliyyətini həyata keçirdə biləcək. İnşallah bu günü Allah da bizə qismət eləyəcək. Cənab Prezidentin həqiqətən də bu söhbət üzərində, bu iş üzərində çalışdığı hər kəsə məlumdur. Ancaq yenə də vətəndaşların gediş-gəlişinin tam belə götürəndə yol infrastrukturunu həyata keçirtmələr, düzətmələr üçün buradan aidiyyatı qurumlara mən müraciət ünvanlayıram. Söz gedən məktəbin çox səmimi, mehriban, güləriz bir rəhbəri var, direktoru var. Gəncdir, əslən Kəlbəcərlidir təbii ki. Sizi çox intizarda saxlamayaq və təbii regionun fəxri tele layihəsi üçün biz müsahibimizi tanıyaq, ondan müsahibəmizi götürək və buyuraq söz gedən məktəbə üz tutaq. Buyuraq gedək. Mən İsmailov Elməddin Nürəddin oğlu 1982-ci ildə Kəlbəcər rayonu Təkəqayı kəndində anadan olmuşam. Birinci sinifə həmən kənddə məktəbə getmişəm və 1993-cü ildə mənxur düşmanımız, qonşumuz olan ermənilərin belə deyək də, təcavüzü nəticəsində rayonumuzdan məcburi köçkün düşmüşük. Goranboy rayonunun Qaraçınar kəndində məskunlaşmışıq. Orada təhsilimi davam etmişəm, orta məktəbi təhsilimi davam etmişəm. 1999-cu ildə Gəncə Dövlət Universitetinin sinif metodika ixtisası üzrə fakültəsinə daxil olmuşam. 2003-cü ildə bitirdikdən sonra həmən 91 saylı Kəlbəcər rayon 91 saylı tam orta məktəbində müəllim kimi fəaliyyətə başlamışam. 2010-cu ildə imtahan verərək, müsahibə yoluna imtahan verərək həm bu məktəbə, 91 saylı tam orta məktəbə direktor vəzifəsinə təyin olmuşam. Məktəbimiz 1995-ci ildə bu kənddə fəaliyyət göstərib. Hal-hazırda da bu kənddə məktəbimiz fəaliyyət göstərib. Məktəbimizdə hal-hazırda 54 şagird təhsil alır. 24 nəfər müəllim heyəti şagirdlərin təlim-tərbiyəsinə məşğul olur. 17 nəfər texniki işçimiz çalışır.
çalışanların, texniki işçilerimizin çalışanların hamısı məcburi köçkündür. Hətta məsələn texniki işçilerimizden çalışanların qardaşı da Qarabağ, 2-ci Qarabağ döyüşlərində şəhid olanlar, qardaşı şəhid olub. Texnikçimizin iki texnikçimizden de belə deyək, qardaşı şəhid olub. Məktəbimiz hal-hazırda Gelenboy rayonu Yuxarı Azar kəndində bu gün də fəaliyyət göstərir. Məktəbimizdə hər il 11-ci siniflərimizin məzunlarımızın nailiyyəti var. Yəni ali məktəblərə daxil olurlar. Bu il də yenə arzu edirik ki, məktəbimizdə 11-ci sinifin 6 şagirdimiz bitirir, məzun adını qazanır. İnşallah hamısı 6-sı da ali məktəbə iş verib. Mən arzu edirəm ki, onun hər biri ali məktəbə daxil olsunlar. 2-ci Qarabağ müharibəsində, vətən müharibəsində bizim məktəbimizin Nur Məmmədov Rauf Surxay oğlu riyaziyyat informatika müəllimidir ixtisasa. Rauf müəllim 54 bal yığaraq bizim məktəbə riyaziyyat informatika müəllimi təyin olmuşdu. Deməli, sentyabrın 27-sində başlayan vətən müharibəsində Rauf müəllim hərbi komissarı tərəfindən çağırılmışdı komissarlığa. Bəli, müharibə müddəti 44 günlük müharibə müddəti bitənə qədər Rauf müəllim vətən müharibəsində iştirak edib canından başdan. Biz o torpaqların alınması uğrunda ən birinci başda olan Ali Baş Komandamız İlham Əliyev cənablarına öz minnətdarlığımızı bildiririk. Cəmi şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı arzul edirik. Biz fəxr edirik ki, biz Azərbaycanlıyıq və bizim gözəl belə prezidentimiz var. Biz prezidentimizdən fəxr edirik. Bu gün də fəxr edirik ki, bizim İlham Əliyev kimi prezidentimiz var. Biz daimi kollektivimiz adından, öz adından, aləmiz adından biz cənab prezidentimizə öz minnətdarlığımızı bildiririk, təşəkkürümüzü bildiririk. Dördüncü sinifə qədər Kəbəzər rayonunda orta məktəbə getmişəm. Az da olsa mən oranı xatırlayıram. Öz dada baba yurdumuzdur, öz doğulduğumuz yerdir. Fərqi yoxdur. Azərbaycanın hər bölgəsi, hər güşəsi gözəldir biz üçün. Amma hətta nə qədər olmasa baxmayaraq da o da vətəndir də. Doğulduğumuz ana vətəndir. Vətənimizlə biz də fəxr edirik ki, bugün bizim vətənimiz azaddır. Nəinki bizim vətən, hətta Azərbaycanın işğal olmuş rayonları bu gün qaytarılıb özümüzə, öz millətimizə. Biz buna görə də prezidentimizə borcluyuq. Biz ordumuza borcluyuq, qazilərimizə borcluyuq, şəhidlərə borcluyuq. Allah şəhidlərə yenə deyirəm rəhmət eləsin. Biz onların analarının qarşısında baş əyirik. Biz bu gün fəxrlə, qürurla hiss edirik ki, özümüzü məsələn biz bu gün bizim torpaqlar azaddır. Kəlbəcərin bəli gözəl güşəsi var, gözəl təbiəti var, saf təbiəti var, saf suları var təbiətin. Mən də arzu edirəm ki, mən də bugün çalışıram ki, imkan yaranarsa, əgər devlətimiz tərəfindən, hökumətimiz tərəfindən bizə icazə verirlərsə getməyə, mən də çalışıram ki, bugün mən gedəm ana vətənimizi ziyarət edəyəm, mən də gedəm o torpaqda bir görüm. Biz təhsil işçisi olaraq baxmayaraq, biz təhsil işçisiyik. Əgər mən özüm də hərbi komissarlığa müraciət etmişdim ki, müharibə ilə bağlı mən də getməyə, məsələn, can qoymağa mən hazıram. Mən də istəyərdim ki, məsələn, mən müharibədə iştirak edeyim. İndi bugün qismət belə gətirdi, mən çağırmadılar, ehtiyac olmadı deməli mənim getməyimə. Mən də sevinirəm, sevincimin həddi hüddü yoxdur ki, bizim torpaqlar işğaldan azad olub, özümüzə qaytarılıb. Bəli, 44 günlük vətən müharibəsində xalqımız bir olaraq ordumuza dəstək olduq hər birimiz. Ordumuz çox ruh yüksəkliyindən irəliyə doğru hərəkət edirlər, istədiyimizə nail olduq. Qayıdış planı biz yenə deyirəm, qeyd edirəm, sevinə-sevinə biz o qayıdış planı gözləyirik ki, nədir, layihə nədir olacaq, nədir həyata keçiriləcək. Biz də o devlətin qoyduğu qayda qanunla biz qayıdaq rayonumuza. Bizim məktəbdə hətta məsələn, bizdə belə bir məlumat gəldi ki, məktəbdə çalışan müəllimlər, texnikçilərdə sorğu aparılsın görək, məsələn, Kəlbəcərə qaydan var, qaydan yoxdur vətənə. Bizim hətta kollektivimizdə 4 nəfər, belə deyək də, yerli sakin var. Məsələn, Gelenboy rayonundan var, Kürdəmir rayonundan var. Mən onlarla da sorğu apardım, mən onlarla da söhbət apardım. Onlar da bizlə bərabər, biz Kəlbəcərlə bərabər, onlar da sevinəcək deyir ki, biz də gedib orada çalışmaq istəyirik, biz də gedib orada işləmək istəyirik, biz müəllim fəaliyyətini gedib Kəlbəcərdə davam etmək istəyirik. Bizi qədər onlar da sevinir. Deməli, əgər hökumətimiz, nə cür prezidentimiz, nə cür
layihə əsasında qaytarılacaqsa, mən ondan razılaşıram. Fərqi yoxdur. Belə deyək, bu gün əgər bizi bu cürdə qaytarsalar, mən gedib orada təzədən belə deyək, sıfırdan ev tikməyə, nə bilim, orada gedib işləməyə, işimizi qurmağa mən canla başla razıyam. Mən bu şəxsi fikrimdir. Mən çalışaram ki, məsələn, o mənfur düşmanlarımızı öz içərimizə qoymayaq. Bizlə bərabər işləsin, bizlə bərabər çalışsın. Elə özümüz, öz millətimiz, öz cəmaatımız, öz xalqımız işləsə daha gözəl olar. Çünki əzəldən onlar pastanı bizə quyu qazaqaza gəliblər. Onlara belə deyək, etibar yoxdur. Onlara arxayın olmaq olmaz. Belə də onlar nə qədər şəhidlərimiz oldu. Bizim şəhidlər hər birimizin şəhididir. Hətta məsələn bizim öz kəndimizdən şəhidimiz var. Allah hamısına rəhmət eləsin. Öz qohum əqrəbələrimizdən şəhidimiz var. 93-cü ildə mənim daim Rüstəmov vilayət Məmməd oğlu da şəhid olub. Deməli onun 3-cü günü biz 3 verildik. 3-cü günü biz onun 3-ünü verə bilmədik. Biz onun belə deyək də o ehsan qazanlarını biz ocağın üstə qoyduq, qaçdıq getdik. Bu gündə biz hər birimizdə, hər bir vətəndaş, hər bir Azərbaycanın onlara qarşı bir nifrəti var. Bilirsiniz müəllim, onlar erməni xalqını deyirəm, onlara belə xalq demək də məsələn heç yaraşmır ki, belə onlara mən xalq deyəm. Mən sadəcə o erməni xalqı elə bir xalqdır ki, onlar bütün dünyaya bəyanat eləmişdilər ki, güya Azərbaycan onların torpağını işğal edirdi. Azərbaycan onların torpağını işğal edirdi, onlar o torpaqda yaşayırlarsa, niyə torpaq o vəziyyətdə idi? O işğal olmuş rayonlar o vəziyyətdə idi. Kəlbəcər dağıdıb pis vəziyyətə salmışlar, Laçın onu kimi, Ağdam onu kimi bütün torpaqlarımızı belə deyək, rayonlarımızın hamısını bərbat vəziyyətə salmışlar. Belə də ki, nə qədər xarici ölkələr onlara sarı çıxsa, nə qədər də xarici ölkələr onların tərəfində olsa, yenə də mən bu gün fəxrləndirirəm ki, Allah bizim prezidentin canını sağ eləsin, prezidentimizin istər xarici siyasəti, istər daxili siyasəti, hər bir ölkənin o bizə qarşı olan mövqeyini sinə gələrək onun hər birini öz yerində belə deyək də oturtdu. Mən öz növbəmdə bir daha sizə öz təşəkkürümü bildirirəm. Region TV-yə, kollektivinə mən öz təşəkkürümü bildirirəm. Mən arz edirəm ki, siz yaxın gələcəkdə bizdən Kəlbəcərdə müsabiqə götürəsiniz. Mən sizə bir daha minnətdarlığımı bildirirəm. Başda rəhbəriniz olmaq şərtilə. Bəli, əzizləyicilər və bəyəxlarım, hörmətli direktorumuzun, Elməddin müəllimin bildirdiyi vətən müharibəsi iştirakçısı müəllimimiz, təhsil işçimiz buradadır. Sağ olsun, ən azından bugünlərim həmi bir Azərbaycan vətəndaşı olaraq, həm də bir təhsil işçisi olaraq və sözcədən bu məktəbdə belə götürəndə təhsil işçisi olaraq, İkinci Qarabağ vətən müharibəsində qardaşımız iştirak edibdir. Bizim ümumiyyətcə bura gələndə bayaqlarımda qeyd elədim. Həqiqətən də mənzərəsi bizim bu Kəlbəcəri xatırladır. Sən ən azından bir götürəndə belə az da olsa şanslı olmuşsan ki, bu dağların qoynunda dərs demişsən. Əvvəla ondan başlayaq ki, yəni belə bir ucqar yerdə, ucqar kətdə, yəni dərs demək, hansı çətinlikləri var və yaxud da hansı yaxşı qaydaları var və ən özəlliklə də operatorumuz da oranı çəksin, baxın, görün belə bir hər şey vətən üçün, yəni belə bir yazının altında, indi bunu həm müəllim görür, həm şagird görür, bax bu ruh yüksəkliyimi deyim, ümumiyyətcə sevgimi deyim, mehribançılıqmı deyim, bu nədən qaynaqlanır? Yəni belə bir məktəbdə müəllim işləməyin hansı avantajları və yaxud da dezavantajları var? Əvvələ ondan başlayaq. Çox sağ olun, minnətdaram mən də sizin gəlişiniz üçün. Öz növbəmdə mən də bir Kəlbəcərli olaraq vətən müharibəsində iştirak etmiş əskər kimi, bir Azərbaycan müəllimi kimi çox qürur idim ki, bu şans mənə verildi. Bu şans bizə Ali Baş Komandanımızın əmrinə əsasən oldu. Biz bu əmri neçə illərdir gözləyirdik, səbirsizliklə gözləyirdik ki, bu əmr verilsin bizə və biz bu adı, qaçqınlıq adını üzərimizdən götürək.
Mən bu cığar kəndlərdə müəllim işləməyimin bəlkə də elə Kəlbəcərli olmağımdan irəli gəlir ki, 2010-cu ildə mən müəllim işləyirəm. 10 ildir mən Ucqar dağlarda müəllim işləmişəm. Müəllim işləməyimə səbəb Ucqar kəndlərdə niyə müəllim işləyirəm? Topladığım bal, müəllimlərin işə qəbulunda 56 bal topladığım şəhər məktəbində işləməyə imkan versə də ancaq mən yenidən Ucqar kəndi sevsdim. Çünki buradakı uşaqların saflığı mənim müəllim işləməyimə bəlkə də sevgimi daha çox artırırdı. Çünki buradakı uşaqların öyrənməyə daha çox ehtiyacı var. Buradakı uşaqların müəllim gələndə onların çətin günlərdə, yağışlı günlərdə əzab əziyyətlə öyrənməyə gəlmək istədiklərini adam itirmək istəmir. İstəyir ki, o əziyyətin qarşılığında onlara nəsə öyrədəsiz. Yəni bir vətəndaş kimi, bir Azərbaycanlı kimi bildik ki, kənd Ucqar məktəblərə, Ucqar kənddə bu cür yerləşən kənd məktəblərinə adətən şəhər məktəblərindən gələn olmur və yaxud da balı, yığdığı bal belə kənd məktəbləri olanda ondan imtina edirlər ki, yəni kənddir, Ucqar kənddir. Amma buna rəğmən siz bir Kəlbəcərli olaraq, bir dağ övladı, dağlar oğlu olaraq belə götürəndə özünüzdə təsəlli tapdınız ki, mən yəni bu balı yığsam da şəhər məktəbinə hətta belə seçmədiniz və burada həmən bu fidanlara dərs keçməyi özünüzə bir borc bildiniz. Vəzifə olaraq, vəzifə bildim ki, müəyyən bir balı toplamaq çox asandır. Amma müəyyən bir, deyək ki, əziyyətə qatlaşmaq asan iş deyil. Həqiqətən biz burada çəkdiyimiz əziyyət gəlib getməyimiz, qışı, şurala, bu gün havalı çox xoşdur. Amma çox vaxtı hava verdi, burada belə çox gediş-gəlişə çətinlik yaradır. Çətinlik yaradır və bayaq da mən də qeyd etdim, operatorumuz da çəkdi. Artıq ehtiyac deyil, çünki bir neçə dəfə çəkdi. Yəni bu yolun bu halda olması, müəllim kimi mən elə başa düşürəm, əlavə olaraq da şagirdlərimizin, o birinci sinifə gedən şagirdlərin gəliş-gediş üçün çətinlik yaradır da. İndi məktəbə gecikən olur və yaxud hansısa bir libasdan çıxan olur. Bəli, bəli, onlar üçün çox çətinlik yaradır. Hələ elə vaxtlar olur ki, gələ bilməyən şagirdlər biz gedib maşınla özümüz gətiririk ki, onlar gəlmək istəyir, yolda çətinlik çəkir, qışdı, soyuqdu, axşam olanda qaranlıq olur, özümüz aparıb qoyub evlərinə, sonra evimizə gedirik. Bəli, çətinliklər çox olur, amma onların öhdəsindən ən çox bizi fərəhləndirən müəllimlik hissidir ki, biz o çətinliklərin öhdəsindən gəlirik. Çox sağ olun, çox sağ olun, Rahat müəllim. Əsas məqsəd təbii ki, təhsil işçisi olaraq belə bir yerdə, kənd, Ucqar kənd yerində müəllim işləyib bu qeyd etdiyi kimi fəxrlə müəllim işləməkdir. Mən qeyd etmək istəyirəm ki, bayaq bir də toxundum o nüansa, indi bir də toxunuram. Çox-çox xahiş eləyirəm adiyyatı qurumlardan. Təbii ki, indi bir ilə, üç ilə, beş ilə bizim bu əziz qardaşımız Kəlbəcərdə öz fəaliyyətini davam eləyəcək. Amma məsələ budur ki, burada məktəbdə yenə də belə götürəndə şagirdlər var və Göranboy rayonuna, yuxarı Ağzəkənd kəndində yerləşir. Şagirdlərimiz üçün, valideynləri üçün, bu cür dəyərli, ziyalı işçilər üçün bu yola fikir vermək lazımdır. Həqiqətən də gediş-gəliş çox bərbaddır. Buradan səslənirəm bu quruma, şəxsən bu quruma rəhbərlik edən şəxsə, yəni Salih müəllimə, digər insanlara ki, və bildiyim qədər ilə də burada 3 dənə əlavə olaraq şirkət var, yəni gips şirkətləri var. Yəni necə ola bilər ki, sizin ən azı özünüz ildə bir dəfə də olsa şirkətinizə baş çəkmirsiniz ki, yəni burada bax yol nə haldadır. Təbii bilirik, siz gələndə yarım milyonluq 200 minlik maşınla gəlib gedirsiniz, siz bəlkə də heç onu hiss eləmirsiniz. Amma bu günlərin, bu kəndin, Göranboy rayon icra hakimiyyəti bilsin ki, bu kəndin həqiqətən də yola ehtiyacı var. Bax, bu məktəbin yola ehtiyacı var. Balaca fidanlarımızın gəliş-gedişi üçün, onların rahatlığı üçün buranın yola ehtiyacı var. Səslənmə burada nadiyyatı qurumlara. Ən azından efirdə yayınlanandan sonra mən yenə də əlaqə saxlayacağım. Söz gedən şəxslərdən ki, görə buranın yol infrastrukturunun hansısa bir yeniliyi üçün hansı adımlar atıldı. Bunu mən qeyd etmək istəyirəm. Göranboy rayon icra hakimiyyətinə səslənirəm. Azəryol servisin, Azəryol Salih müəllimə səslənirəm buradan. Olmaz belə. Ən azından yaydır, görürsünüz. Və bunun qışı, görün neçə il imiş ki, bizim burada bu körpə balalarımız, fidanlarımız hansı əziyyətlərlə yol qat edib gəlib burada dərs keçirmiş. Neçə ildir, elə bil, bura Allahın yadından çıxmış bir kənd, bir
kent yolu, mehtap yoludur. Olmaz böyle bir şey. Mən üzr istəyirəm, müəssisə istəmə qapılıram, amma olmaz. Həqiqətən, əgər belə bir insan şəhər məktəbini seçməyib, belə bir kənddə təhsil verməyi, müəllim niyə özünə şərəf bilirsə, adiyyatı qurumlar da addım atmalıdır. Mən üzr istəyirəm, ümumiyyətlə, belə emosiya hissinə qapılıram, həqiqətən də mən qürur duyuram, sizlə çox qürur duyuram. Yəni, həqiqətən də o, hər şey vətən üçündür, prizmasına əsaslanıb, hər şeyi xalqımız üçün, vətənimiz üçün eləmişsiniz. Dərin təşəkkürümü bildirirəm sizə. Siz 44 günlük, Rahm əllim, 44 günlük vətən müharibəsi iştirakçısınız. Yəni, belə götürəndə bu vətən müharibəsi iştirakçısı olmaq hansı tərənimlə qaldı sizin yadınızda? Onunla biraz danışaq inşallah. Siz bu hadisəni mən iyun ayında, 2020-ci il iyun ayında Tovuz hadisələri baş verdi. Tovuz hadisələrindən sonra Ali Başkomandanımız xalqa müraciət elədi ki, çox gənclərimiz istədi ki, könüllü qoşulsun. Xalqa müraciət elədi ki, kim istəyirsə, könüllü qeydiyyatdan keçsin, lazım gələrsə, ordumuza kömək lazım gələrsə, hər bir vətəndaş çağıracaq. İyun ayıydı, mən evdə, fikrimi evdəkilərə bildirdim. Dedim ki, mən də bir Azərbaycan əskərinin olmaq istəyirəm. Yenidən 2009-2010-cu ildə xidmətdə olmuşdum və yenidən mən Azərbaycan əskərinə qardaş olmaq istəyirəm ki, bu vətənimiz, bu işğal deyilən söhbət, əgər komandanın bir dənədirsə və Ali Baş komandanımızın dediyi əmrə biz həmişə sadiq olmalıyıq, onun dediyi əmr əsasında biz bir əskər olmalıyıq. Mən riyaziyyat müəllimi işləsəm də, müəllimliyimi, iki övladım var, iki övladımı, hər şey fikirləşdim, gözümü aldım. Könüllü olaraq qeydiyyatdan keçdim. Sonradan zəng elədilər səfərbərlikdən ki, qeydiyyatdan keçmişsiniz. Müəyyən məlumatlar götürdülər. Sentyabr ayının 30-u zəng elədilər ki, sabah hərbi komissarığa, Kəlbəcərənin hərbi komissarığa müraciət edin, yaxınlaşın. Oktyabrın 1-i biz hərbi komissarığa müraciət elədik və 1-i günü də biz hərbisiyə yola düşdük. Daha hərbisiyənin adını demirəm. Oktyabrın 3-ü günü biz müəyyən hərbisiyələrdə qalandan sonra 3-cü günü Tərtər Ağdərə istiqamətində Tərtər Ağdərənin sonuncu postları olan post müdafiə postlarında biz yer aldıq. Əldə silah, artıq biz kostümdə, sarışqa, ağ sarışqa da deyil, bir Azərbaycan müəllimi artıq səngərdə bir əskər idi. Və orada mənim yaşım artıq oradakı duran bəzi əskərlərdən çox idi. Mən onlara müəyyən deyər ki, bir qardaş kimi, bir böyük qardaş kimi həm də dayaq oldum, qorxmalarına görə, qorxmayın. Və ordumuz güclüdür. Bizim siyasətimizin, prezidentimizin siyasəti güclüdür, biz qalib gələcəyik. Aynen. Ümumiyyətlə, mən üzr istəyirəm, bir sual verim. Dağ yerində yaşamış bir şəxs olaraq, hansı çətinlikləri siz özünüz görməsəniz belə, ordumuzda bu çətinliyi yaşayan bilən, bu ruh yüksəkliyi deyil də ruh düşkünlüyü olan əskərlərlə rastlaşdınızmı? Yoxsa elə həqiqətən də Azərbaycan ordusu televiziyalarda deyildiyi kimi, jurnallarda deyildiyi kimi həqiqətən də qundaqda gələn Qarabağlılar belə deyək də tank üstündə getməyi, o vətən üçün, vətənin qalibiyyəti üçün ölməyi, şəhid olmağı göz almışlar. Bunun hansı formalaşırdı? Dediyimiz kimi səngərdəki olan hər bir Azərbaycan əskəri qorxmaz idi. Əzimli idi, çünki onlara verilən komanda elə bir komanda idi ki, o komandanın tərkibində hər bir əskər, yəni canında qorxu deyilən bir söhbət yox idi. Ancaq deyirdi ki, komandir irəli gedək, komandir irəli gedək, ancaq əskər komandanlıq tabi idik deyin, yəni bizə əmir nə idi onu icra edirdik. Əmirdən kənara çıxa bilmirdik deyin, biz Azərbaycan əskərinin necə güclü olduğunu müəllim olaraq burada uşaqlara danışmışam, kollektivimizdə müəllimlərə danışmışam. Yəni, həqiqətən bizim Azərbaycanın ordusunun tək televiziyada deyil, səngərdə güclü olduğuna Azərbaycan xalqı əmin ola bilər. Mən bir daha Region TV-nin siz qardaşlara belə bir zəhmət üçün uzaq yol gəlmiş, dərin minnətdarımı bildirirəm. Vətən müharibəsində iştirak edilən bütün şəhidlərimizə, ümumiyyətcə vətən üçün şəhid olan bütün qardaşlarımıza Allahdan rəhmət diləyirəm. Qazilərimizə Allahdan şəfa diləyirəm. Çox sağ olun ki, belə bir uzqar kənddə gəlib məni kimi müəllimləri işıqlandırırsınız. İctimaiyyət üçün çox-çox təşəkkür edirəm. İnşallah xalqımız həmişə bir olub, bir olacaq. Ali Başkanlığı komandanımızın əmrinə də hər zaman bir əsgər kimi tabi, istər müəllim olaq, istər həkim olaq, istər
bir sıra vətəndaş olaq. Hər zaman əmrə tabiyik. Mən də dərin təşəkkürümü bildirirəm. Həqiqətən mən də artıq bu rubrikanın bir neçə sujeti ki çəkilir. Artıq bizim bu operatorumuz da Ceyhun müəllim də belə götürəndə bax o maşının gəlişinə bax bir dənə zəhmət olmasa elə operator bax bir dənə görün hansı baba baxın maşına fikir verin siz. Maşına fikir verin. Bax mən bunu qeyd etmək istəyirdim. Nəysə sözümüz onda yox. Əsas məsələ odur ki, bu günlərim qeyd etdiyim kimi biz Ucqar kəndi olsa da gəldik və bu günlərim həqiqətən də sizin kimi dəyərli bir şəxsdən, həqiqətən də bizim adımıza layiq, verilişimizin adına layiq, regionun fəxri situasiyasına malik olan iki dəyərli şəxsi gördük biz burada. Həm rəhbərliyi, həm də vətən müharibəsində iştirak edən, söz gedən müəllimi. Mən də həqiqətən özümə borc bilirəm. Bizim üçün fərqi yoxdur. Azərbaycanın hər bir bölgəsinin, hər bir vətəndaşı, hər bir insanı, ziyalısı, sürücüsü, fərqi yoxdur. Bizdə əsas odur ki, verilişin adı regionun fəxridir. Ola bilər bir insan fəhlədir, o yenə də fəxr hissi ilə bizim qəlbimizdə qala bilər. Hansı atdığı bir addım onu Azərbaycanın fəxri eləyə bilər, regionumuzun fəxri eləyə bilər. Və bu günlərimdə mən həqiqətən də verilişin adına uyğun olan şəxsləri, o cümlədən bundan əvvəlki çəkdiyimiz şəxsləri də regionun fəxri adına layiq görülməsini çox belə götürəndə özümdə məqbul sayıram ki, ən azından bu günlərim siz belə götürəndə qeyd etdiyim kimi ucqar bir kənddə gəlib siz dərs deməyi özünüzə borc bildiniz. Mən də o cümlədən həqiqətən sizə dərin təşəkkürümü bildirirəm. Gün o gün olsun ki, inşallah Kəlbəcər şagirdləri gələn il məzun gününü Kəlbəcərimizdə, Təkəqayamızda, digər kəndlərimizdə qeyd eləsin. Bəli, buyurun. Mən döyüşə gedəndə arzularımdan da biri Kəlbəcər rayonu Zar kəndində riyaziyyat müəllimi işləmək mənim böyük arzularımdan biridir. İnşallah bir neçə ildən sonra yəqin ki bu arzularımız i̇nşallah. Reallığa çevrilir. İnşallah o arzular da reallığa çevrilir. İnşallah sizin də məzunlarınız Kəlbəcərdə məzun olar. Mən də qeyd etmək istəyirəm ki, həqiqətən də biz bu günlərim çox xoş olduq. Təbii ki, qeyd etdiyim kimi yol infrastrukturu Azərbaycana yaraşmasa da belə, amma sizi gördüm, fərəh hissi duydum ki, ən azından bu boyutda yolu qət edirsiniz, gəlirsiniz, öz təhsil işinizi, təhsil prizmasından yanaşıb müəllimlik fəaliyyətinizi yerinə yetirirsiniz. Dəyərli izləyicilərimiz, bu günlərin biz regionun fəxri olaraq Goranboy rayonunun yuxarı Ağzakənd kəndində olduq və Kəlbəcər rayonu 91 sayılı orta məktəbində olduq. Qeyd etdiyim kimi iki dəyərli şəxsimizi regionun fəxri müsahibəsində siz lent aldınız, siz də izlədiniz. Mən həqiqətən də çox şadam, çox gözəldir. Yəni belə bir müəllim heyətinin Dağ rayonunda səmimiyyət qurmaq, mehribançılığı saxlamaq həqiqətən də həddən artıq çox ziyadə bir işdir. Mən belə bir məktəbdə, belə bir insanlarla həqiqətən də tanış olduğum üçün, müsahibə götürdüyüm üçün şadam. Ən azından belə bir məktəbdə mehribançılığı gördüm, insanlığı gördüm, səmimiyyəti gördüm və Azərbaycana yaraşan təhsil qayğısını gördüm. Necə deyərlər, hər şey vətən üçün. Başqa vaxt, başqa rayonda görüşmək ümidi ilə sağ olun, minnətdaram, çox sağ olun.